çətinliklərdə hikməti axtarmaq məsələsi sadəcə olaraq teoloji bir mövzu deyil. Yəni, din alimləri və dini çərçivədən məsələyə baxmaq düzgün deyil, nəcəyyətdən. Yəni, bu mövzu o qədər aktual mövzudur ki, hətta dinlə əlaqəsi olmayan insanlar belə, psixologlar, mütəfəkkirlər belə çalışıblar bu çətinliyin hikməti və əsl mahiyyəti nədən ibarətdir, onun üzərində düşünsünlər. Ona görə ki, çətinlik biz insanların həyatının ayrılmaz hissəsidir. Deməli, harada insan faktoru varsa, orada çətinlik, problemlər, bu şeylər olacaq. Ona görə həm dini yanaşmada məsələnin izahını biz izah olunma cəhdini görürük, həm də qeyri-dini yanaşmada məsələyə bir izah etmə cəhdləri ilə bizlər qarşılaşırıq. Belə bir fəlsəfi doktrina var, buna teodisiya deyirlər. Teodisiya, baxmayaraq ki, dini mətnlərdə olub, hətta eramızdan əvvəl bir çox Yunan alimlərinin belə əsərlərində olub və bütün dinlərdə teodisiyanı bizlər görürük, həm xristianlıqda, yəhudilikdə və İslamda. Ancaq bir nəzəriyyə olaraq, bu cür ifadə olaraq, biz Leibniz'in 1710-cu ildə elə bu adlı bir traktatı var, o traktatında görürük. Teodisiya nədir? Teodisiya ondan məsələni bu cür izah edir. Hər bir çətinlik öz-özlüyündə böyük bir hikmətə malikdir və problemlər, bəlalar əslində gözəllikdən başqa bir şey deyil. Yəni, bir növ teodisiya anlayışı, həyata rəng qatan bir şərlərlə mövcud olan bu dünyanı gözəl bir prizmadan izah eləmə cəhdidir. Və bu məsələ həm dini yanaşmada görür, həm psixologiyada. Bir çox psixologlar teodisiyadan öz yanına gələn pasiyentlərinin problemlərlə üzləşəndə bir müalicəsi üçün bu yanaşmadan istifadə edirlər. Diqqət edirsiniz, əgər bir insan qarşılaşdığı çətinliyi aşılmaz bir dağ kimi görsə, bu insan heç bir zaman çətinliyi aradan qaldırmaq üçün mübarizə aparmayacaq. Ancaq Teodisiya ona bu cür anladır ki, yəni bu şeyin özündə bir hikmət var. Bunun özü sənin düşündüyün kimi şər və bəla deyil. Bu cür yanaşanda o problem haradasa insan üçün asanlaşır və çalışır ki, o məsələni aradan qaldırsın. Və hikmət məsələsinə gələndə təbii ki, əgər bizlər qəbul ediriksə bu yaradılışa öz başına yaranmayıb və bunu yaradan hikmətli, ədalətli bir varlıq tərəfindən yaranıb. Aydındır ki, onun feilləri, onun işləri də heç bir zaman hikmətsiz ola bilməz. Həmişə hər hansı bir məsələnin arxasında bizim görmədiyimiz, ancaq insanlar üçün faydalı olan mütləq olaraq bir səbəb və bir hikmət vardır. Onu da mütləq olaraq axtarmaq lazımdır. Aristotelin məşhur 4 səbəb yanaşması var. Aristotel deyir ki, ümumiyyətlə, həyatda hər hansı bir şeydə biz 4 səbəbi axtarmalıyıq. O 4 səbəblərdən biri məqsəd və hədəfdir. Yəni, bir şey baş verirsə, bunu kim yaratdı və nəyə görə yaratdı məsələsi də ortalığa çıxır. Bir problemlə qarşılaşmışam, bunun bir səbəbi var və bu səbəbdən doğan bu problemin də bir qayə və hədəfi var ki, orada fayda yenə də insanın özünə qayıdır. Bax, bu yanaşma insanı həqiqətən rahatladan bir yanaşmadır və bu problemlərlə mübarizədə insana bir növ güc-qüvvət verir.